İnsanlar adətən artıq çəkidən şikayət edib, internetdən oxuduqları, ətrafdakılardan eşitdikləri əsasda qeyri-sağlam pəhrizlər saxlayaraq arıqlamağa cəhd göstərirlər. Bu pəhrizlər isə bəzən onların ağır xəstəliyə tutulması və ya ölümü ilə nəticələnir. Rus əsilli Valeriya Levitina uşaqlıq illərində məktəbin ən gözəl qızlarından biri idi. O, 16 yaşında model olmaq üçün Moskvada reklam agentliklərindən birinə müraciət edir. Reklam agentliyi isə onun köklüyünü ələ salıb, bu çəki ilə model ola bilməyəcəyini deyir. Əslində Valeriya kök deyildi, lakin bu cavabdan sonra gözəl görünməyə qarşısına məqsəd qoyub pəhriz saxlamağa başlayır. Bəziləri fikirləşir ki, onu ölüm pəhrizi saxlamağa məcbur edən artıq çəkisini ələ salan dostları idi. 1994-cü ildə Miss Chicago gözəli seçilən Valeriya bununla kifayətlənmir. O, daha gözəl görünmək üçün başlatdığı pəhrizə davam edir. Pəhrizlə o qədər arıqlayır ki, anası onu yeriyən cəsəd adlandırırdı. Bir müddət sonra saxladığı pəhriz Valeriyanı ölümcül xəstəlik anoreksiya nevrozu ilə üzləşdirir. 172 sm boy, 25 kiloqram çəkisi ilə dünyanın ən arıq qadını olaraq tanınan Valeriya xəstəliyin müalicəsinə başlasa da xilas ola bilmir. Valeriya 2013-cü ilin dekabr ayında dünyasını dəyişir. Valeriyanı ən çox təəccübləndirən və narahat edən isə onun kimi olmaq istəyən gənc qızların yazdığı yüzlərlə elektron məktublar olur. Valeriya deyirdi, məktubların çoxunu 20 yaşlı qızlar yazırdı. Necə arıq qala bildiyimi onlara da öyrətməyimi istəyirdilər. Lakin bu bir oyun yaxud zarafat deyil, bu onların həyatıdır. İnsanlara necə öləcəklərini öyrədə bilmərəm. İnsanların xoşbəxt, sağlam həyat yaşamalarını arzulayıram. Xarici görünüşümə görə hər kəs məndən uzaq qaçır. Əgər artıq çəkili olduğunuzu hesab edirsinizsə, həkim məsləhəti ilə arıqlamağa çalışın. Şuursuz şəkildə başlatdığınız pəhriz həyatınızı sizdən almaqla nəticələnə bilər. Onu da deyim ki, anoreksiya xəstəliyi özünə inamsızlıq və psixologiyanın pozulması nəticəsində öz-özünə əmələ gələ bilər və əksər hallarda ölümlə nəticələnir. Anoreksiya xəstəliyi həm fiziki, həm də zehni səbəblərdən qaynaqlandığına görə müalicəyə başladığınız zaman xəstə olduğunuzu inkar edəcəksiniz. Xəstəliyin qəribə tərəfi odur ki, bəzi anoreksiya xəstələri bu hallarına aşiq olur və sümüklərinin daha qabarıq görünməsindən həzz alırlar. Vaxt ayırıb videonu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olub dəstək də ola bilərsiniz.